Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, mən Nail Sadıqov, hər birinizi salamlayıram. Bu videoda sizlərlə maraqlı bir mühakimə məsələsinə baxacağıq. Deməli, sualı ilk öncə videonu saxlayaraq özünüz həll edə bilərsiniz, daha sonra mənim izahımla yoxlaya bilərsiniz. Sual belədir ki, ilk iki rəqəmi tək olan rəqəmləri müxtəlif ən böyük 5 rəqəmli cütlədə tapın. Gəlin birlikdə yazaq. Deməli, ilk iki rəqəmi tək deyirsə, ən böyükdən söhbət gedirsə, əlbəttə ki, 9 ile başlayacağım. Deməli, birinci yerə 9 yazacağım. İkinci yerə 7-ni yazacağım. Yəni, təklərdən söhbət gedir. Növbəti 8-i yazmalıyam artıq. Çünki 8 rəqəmdən istifadə etməmişdim və mənə deyirdi ki, rəqəmləri müxtəlif olsun. Növbəti gedişdə artıq 7-ni yaza bilmərəm. Bu dəfə 6-ını yazmış olacağım. Sonra 5 yazmalıydık. Sadəcə cüt dediyi üçün buraya 4 yazmaq məcburiyyətində qalacağım. Deməli, doğru cavabımız 97.864 olmuş oldu. Belə dəyərli izləyicilər, əgər videomuz sizlər üçün faydalı oldusa, videonu bəyənməyi və ətrafınızda olan digər insanlarla da paylaşmağı unutmursunuz. Sağ olun, bir sonraki videomuzda görüşərik, hələlik.